Ermənistan ordusu Qarqar çayı vasitəsilə Ağdam rayonunun Əfətli kəndinə mina axıdıb. Piyada əleyhinə minanı sakinlər aşkar edib və bu barədə Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat veriblər. Minanın olduğu əraziyə gələn anama əməkdaşları minanın daşınmasını məqsədə uyğun saymayıb və mərmi elə yerindəcə partlayış yolu ilə məhv edilib. Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat daxil olaraq anamaya məlumat gəldi və Qarqar çayında mina aşkar olunması barədə. Anamanın mobil əməliyyat qrupu həmən əraziyə gəlmiş və həmən əraziyə baxış keçirilmiş. Bir ədəd Ermənistan istehsalı olan piyada əleyhinə PM minası aşkar olundu və PM minasının daşınması mümkün olmadığına görə hal-hazırda yerində də partlatma yoluna məhv edildi. Kənd sakinlərinin malqara otardığı bu əraziyə Qarqar çayı vasitəsilə erməni hərbçiləri tez-tez mina axıdır. Mütəxəssislər bildirir ki, Ermənistan hərbçilərinin əsas məqsədi dinç sakinlərə qarşı təxribat və əhali arasında təşviş yaratmaqdır. Eyni zamanda bununla qarşı tərəf beynəlxalq humanitar normaları ciddi şəkildə pozur. Millət vəkili Azərbaycan Qızıl Aypara Cəmiyyətinin rəhbəri Novruz Aslan bildirir ki, Ermənistan rəhbərliyi bununla bir daha təxribatçı siyasət yürütdüklərini sübut edir. Azərbaycan təbii ki, öz siyasətini bu sahədə qurur ki, biz beynəlxalq prinsiplərə həmişə riayət edirik. Biz beynəlxalq prinsiplərə, beynəlxalq, yəni ki, bütün qanunlara biz onlara sadiqik. Amma təbii ki, Ermənistan tərəfi bunları həmişə pozur və istər bizim girovların və əsir götürülməkləri biz nəzərdə salsaq, ümumiyyətlə elə işğal prosesini biz nəzərdə salsaq ki, bizim BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsini, yəni ignor tam mənada etməkdir. Ağdamda baş verən hadisə ilk deyil. 2011-ci ilin iyulunda erməni hərbçilər Tovuz çayı vasitəsilə oyuncağa quraşdırılan minanı Əlibəyli kəndinə göndərmişdi. Həmin oyuncağın partlaması nəticəsində 13 yaşlı Aygün Şahmalıyeva dünyasını dəyişib, onun anası yaralanmışdı. Bir neçə gün əvvəl isə Tərtər rayonunda minanın partlaması nəticəsində 21 yaşlı Azad Həsənov ağır xəsarət alıb, onun bir ayağı amputasiya olunub.